Və sual belədir ki, cümə günü iki əzanın verilməsi barədə sünnədə bir şey varid olubmu? Allah sizi xeyirlə mükafatlandırsın. Cümə günü iki əzan verməyən qardaşım dində əsli var. Dində əsli var. Osman radiyallahu anhu, üçüncü xəlifə, öz dövründə, xilafət dövründə əmr edir ki, cümədən qabaq, bir də xütbədən qabaq əzan verilsin. Yəni, cümədən qabaq ki, insanlara tənbih olunsun ki, cümənin vaxtı artıq yaxınlaşıb, biri də imam minbərə mindikdən sonra xütbədən qabaq. Bu, məlumdur ki, üçüncü xəlifə, Osman ibn Affan radiyallahu anhunun sünnəsindəndir və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Aleykum bi sünnəti və sünnətil xuləfə əl-raşidin əl-məhdiyin min bə'di. Mənim qoyduğum yolla və raşidi xəlifələrim qoyduğu yolla yoldan möhkəm yapışın. Və Osman ibn Affan radiyallahu anhunun qoyduğu bu sünnədə şəri sünnələrdəndir, dini sünnələrdəndir, məqbuldur. Bunun əsli də var həmçinin, məsələ, Peyğəmbər sallallahu aleyhi və sələmin dövründə, Ramazanda fəcr vaxtı iki əzənin verilməsi. Öncə sahurdan qabaq Bilal radiyallahu anhu əzən verərdi ki, cəmaat uyansın sahura. İkinci də namazın vaxtı, yəni sahurun vaxtı bitdiyi zaman İbn-i Ummu Məqdum radiyallahu anhu əzən verərdi ki, artıq fəcrin vaxtı girib və sahuru tamamlayın deyə. Ümumən Şeyx İbn Üzeymin rahmetullah bunun dindən olduğunu, bunun icazəli olduğunu deyir. Allahu aləm, ona görə də qardaşın yəni bunu əməl etməsi inşallah sıxıntı törətmir. Allahu aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.